Hə, Cavid? Şəhriyar. Salam. Bu həftə qonaq kimdir bizdə? Onu nə qədər düşünürəm, ağlıma bir şey gəlmir. Amma maraqlı qonaq olmalı. Fikirləşdim ki, bəlkə Michael Jackson-ı çağıraq. Zarafat eləm. Deməli, belə fikirləşdim, birinci qonaq kim olmalıdır? Ulduz olmalıdır. Ulduzdursa, deməli, olmalıdır kim? Ulduz. Nigar Cəmal. Nigar Cəmal. Ağlı fikirdir, Cavid. Nömrəsi var səndə. Eldarın nömrəsi məndə var. Bir dəqiqə Eldara zəng edəcəyəm. Onun nömrəsini götürürəm də. Başqa kimi deyəcəm nömrə. Belə elə, mənim kontrum qurtarır. Sən bir tər saxla onu. Ola? Birazdan sənə əlaqə saxlayıb deyəcəm sənə. Oldu. Alo. Alo. Eldar danışan. Hə, salam. Kimdir danışan? Şəhriyardır. Hansı Şəhriyar? Aparıcı Şəhriyar. Hansı aparıcı? ATV-də Bıx Show-un aparıcısı Şəhriyar. Bıx Show? Bıx? Cavid Güllə bir yerdə apardığım bir şovdur. Cavid kimdir? Yəqin ki tanıyırsınız. Rus Kizyozu yadınızdadır və yaxud digər layihələrin aparıcısı olur. Hə, nə məsələdir ki? Biz sizdən Nigarın nömrəsini istəyirik. Hansı Nigarın? Nikkinin. Nikkinin? Məsələnirsən, hansı Nikkinin? Nikki Cəmal, sizinlə bir yerdə Avroviziyada olan Cəmal. Nə üçün? Bizdə deməli, Bıx Show-ya qonaq çağırmaq istəyirik onu. Aaa, mən başa düşməm, bəs mənə zəng eləyirsən, məni qonaq çağırmırsan, onu çağırırsan. Bu nə deməkdir? Eldar, biz siz narahat olmayın, çağıracaq. Amma hal-hazırda birinci verilişi stüdyonu çağıraq. Məndən nə soruşursunuz onun nömrəsini? İsa'ya zəng eləyin soruşun da, İsa prodüsörü onu. Aaa, yaxşı. Yaxşı, çox sağ olun. Alo. İsa danışan. Bəli. Sizi narahat eləyən Şəhriyardır. Hansı Şəhriyardır? Aparıcı Şəhriyar. Hansı aparıcı Şəhriyar? Bıx Show-un aparıcısı Şəhriyar. Bıx Show? Bəli, Cavid Güllə bir yerdə apardığım proyekt. Hansı Cavid? Rus Kizyozlu yadınızdadır. Bax o Cavid. Bəli. Əslində bu çox böyük şovdur, adı Bıx yalnız. Və biz istəyirik ki, Nigar ora birinci qonağımız olsun. Nigar? Nikki Cəmal, Eldarla bir davravizdə olan və sizin prodüsörlük elədiyiniz Nigar. Bilirsiniz, mən ümumiyyətlə sizin şovunuzu izləməmişəm, görməmişəm. Heç olmasa bir verilişi görsəydim, artıq hansısa qərar verə bilərdim. Amma təəssüflər olsun. İmkan varsa, əgər imkan varsa, onun nömrəsini bizə verərsiniz, biz özümüz oyuna əlaqə saxlayaq. Ya da ki, bilmirəm. Biz fikirləşib sizə zəng vuraraq. Çox sağ olun. Yaxşı. Yaxşı, yaxşı. Oldu, oldu. Alo. Cavid. Kimdir? Şəhriyardır. Şəhriyar kimdir? Ayında asıcam özümü. Hara asırsan özü, veriliş var 2 gündən sonra. Nikkinin nömrəsin. Gözləm. Buradasan? Göndərdim. Okey. Ayda, Nadir Qafarzadənin nömrəsini yolladım. Valla bu Nadir'in nömrəsini mənə verib ki. Alo. Salam Nadir, necəsən, nə var, nə yox? Allah qoysa, növbəti həftələrimizdə bizim qonağımızsan da, bilirsən də. Hə. İnşallah, çox maraqlı olacaq. Cavid. Salam Şəhriyar. Cavid. Nadir'in nömrəsini mənə niyə vermirsən? Nadir. Nadir kimdir? Ayında asıcam özümü. Qafarzadə? Mən şeydir, problem yoxdur, indi həll eləyərik. Yaxşı, gözlə. Alo. Nikki Cəmal. Bəli. Şəhriyardır sizin rahat edən. Hansı Şəhriyar? Bıx Show-un aparıcısın. Nə show? Bəli, belə bir show başlayacaq inşallah. Okey, bıx. Mənim də zəmin sizlə kimdir? Eldar. Sizinlə bir yerdə, Avroviziyada olan Eldar. Niyə verir? Verib ki, mən sizi öz şovuma dəvət edeyim, Bıx Show-ya. Mənim bıxım yoxdur. Bıxınız yoxdur, problem yoxdur. Yəni, bıx olmaq vacibiyyatı yoxdur. Əsas odur ki, siz özünüz gələcək və birinci qulağınız olasınız. ATV kanalında olacaq. Türkiyənin ATV-si. Yox, bizim ATV. Azad Azərbaycan. Bəli, Azad Azərbaycan. İnşallah 19-u 4-cü gün. Bizim qonağımızsınız. İngiltərədəyəm, amma gəlin. Çox sağ olun.